Aleykum əssalam və rahmatullahi və bərəkatuhu. Qardaş, sual verir ki, biz bilirik ki, alimlər müstəqil ictihad əhlidirlər. Bəs nə üçün alimlər özlərinə hansısa məzhəbə nisbət ediblər? Həmbəli məzhəbinin alimləri, Şafi məzhəbinin alimləri. Yəni, yaşadıqları mühit və yaşadıqları yer buna səbəb olubdur. Amma, yəni, əsl olan odur ki, fərqi yoxdur. İstər alim olsun, istər elm tələbəsi olsun, istər avam kimi bir kimsə olsun. Ona haqq bəyan olunduqdan sonra ona halal deyil ki, məzhəbinə tabi olub getməsi və ya məzhəbinin rəyi ilə fikri ilə Allaha ibadət etməsi. Bu, icazəli deyil. Sadəcə bu alimləri, yəni ki, bu cür özlərini nisbət etmələrində, yəni ilk öncə mühit olub, yaşadıqları yer, olduqları yer və ya o cəmaat ki, olduqları yer, onlar görsən ki, yəni məzhəbçilər olublar. Və onlar da elə onlara qarışıblar. Amma görsən ki, həmin o dörd məzhəb alimin, məsəl üçün, ilk öncə Əbu Hanifə rahimallah olub. Əbu Hanifə rahimallah 96 və ya 97-ci ildə doğulub. Yəni, bax, 96 və bu yandan ən axırdan İmam Əhməd 240. Bu 146, 144 il içərisində nə qədər başqa sələf alimləri olubdu, onlar hansısa məzhəbə nisbət olunmayıblar. Özlərini hansısa məzhəbə nisbət etməyiblər. Və bu da ki, onların, alimlərin əsas yaşadığı yer və ya yaşadığı mühitdən asılı olubdu. Onun üçün bu cür məzhəb nisbətliyinə, özlərini hansısa məzhəbə nisbət etməyə düşüblər. Amma əsil olan odur ki, yəni insan Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə tabi olmalıdır. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə tabi olmalıdır. Və yəni bu həmçinin çoxusu da görsən ki, elə məzhəb alimlərinin tələbələri olubdur. Məzhəb alimlərinin tələbələri olubdur ki, yəni özlərini məzhəbə nisbət ediblər. Və həmçinin, yəni şeyxlərinin məzhəblərini qorumaq üçün, onların fətvalarını qorumaq üçün bu cür səy göstəriblər ki, yəni hətta məzhəb yayılsın.